Kalkın mekana gelin. Eyleşin. Siz burada diyanalsınız, ben de. Ortada diyanalsınız. Məhkəmə iclası açıq elan olunur. Baxılır. Xaçatıryan Vaqif Çerkezin Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 103, 107, 109, 112, 116.0.1, 116.0.6, 116.0.8, 116.0.10, 116.0.11, 116.0.15, 116.0.16 maddələri və Azərbaycan Respublikasının 1 sentyabr 2000-ci il tarixə dək qüvvədə olmuş Cinayət Məcəlləsinin 220-ci maddəsinin birinci hissəsi ilə ittiham olunmasına dair cinayət işi.